Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində Heydər prospektinin yolun üzərində obyekti torpaqdır və evdir. 6 sotdur, 121 kvadrat evdir. Həyətimizi izləyicə ətraflı təqdim edək. Sanitar qovşağı hamam evin həyətindədir. Evin yan hissəsindən evin portak hissəsini təqdim edək izləyicilər ətraflı. Və keçid edək evimizin daxili hissəsinə. Evimizin bura remontsuz otağıdır. Əziz izləyicilər, bura evimizin salon hissəsidir, qonaq otağımızdır. İki yataq otağıdır, biri də remontsuzdur. Onu tam izləyicilər təqdim edərik. Remontsuz otaqlardır. Yəni salonumuz orta remontludur. İkinci otağı təqdim edək. Evin üçüncü otağı isə daşdır. Şkafı falan vurulmayıb, polo pataloka vurulmayıb, sıfırdır, korobkadır. Ümumi 4 otaqdır. 3 yataq, 1 qonaq. Mətbəx də evin daxilində, otağın daxilindədir. 6 sot ərazidir, 121 kvadratdır. Rayonun mərkəzində, yolun qırağındadır. Evimizin qiyməti ev sahibindən soruşaq. Neçədir evimizin qiyməti? 55. 55 min. Kim istəyirsə 050 629 67 57 nömrəsini əlaqə saxlasın, ətraflı məlumat alsın, obyektli yer. Diqqətiniz üçün minnətdaram.